en güzel halimle keçirəm bu qardan. En güzel halimle keçirəm bu qışdan. En güzel rüyamı hatırladır hava, qar, quşlar. Qarda quş ayağı naxışlar, quşbaşı qarlar, quş ürəyi çırpıntılar. Bir de bir de qar altında üşüyən quş əbbəylər. En güzel halimle seyredirəm, seyredirəm güzel olan her şeyi. Ve en güzel halimle keçirəm ömürden, dilimde dualar, elimde dualar. Dualar kadar sevirəm hayatı, dualar kadar sevirəm, sevirəm bu halımı. Havalarda anamın qoxusu, bir şairin uşaqlıq yoxusu və sən yaşam. Niyə bu qədər şeirsən?